Səhiyyə Nazirliyi tərəfindən yeni video doktor proqramı istifadəyə verilib. Proqram COVID-19 pandemiyası dövründə tibbi işçiləri və pasiyentlərin sağlamlığını qorumaq üçün aralarında yaxın təmasların azaldılması vətəndaşların vaxtında və keyfiyyətli tibbi yardımla təmin olunması üçün hazırlanıb daha ətraflı süjetdə. Milli texnoloji startapın məhsulu olan bu tətbiq hazırda tibb müəssisələrinə gəlməkdə çətinlik çəkən pasiyentlərə tibbi diqqətdən kənarda qalmamaq imkanı yaradır. Mobil tətbiq tibbi xidmətlərin daha əlçatan olmasına kömək edir. Mobil tətbiq imkan verəcəkdir ki, tibb işçiləri və pasiyentlər istənilən zaman 24 saat ərzində deməli, bir-biri ilə ünsiyyət qura bilsinlər. Həmin mobil tətbiqi imkan verəcəkdir ki, pasiyent öz haqqında ora məlumatlar daxil etsin. Gündəlik olaraq öz təzyiqini, öz deməli nəbzini, öz şəkərini, sağlamlığı ilə bağlı digər məlumatları, o cümlədən allergiyaları, qəbul etdiyi dərmanlara dair öz məlumatlarını tam daxil edə biləcək. Həmçinin xəstələr video doktor mobil tətbiqi vasitəsilə xəstəxanaları və həkimləri özləri seçə bilərlər. Mobil tətbiq vasitəsilə istənilən vətəndaş istədiyi klinikalar, xəstəxanalar, poliklinikalar deməli seçə bilər. Orada çalışan həkimləri müəyyənləşdirə bilər. Öz şikayətləri ilə bağlı, xəstəlikləri ilə bağlı və yaxud artıq həmişə daimi olaraq müraciət etdiyi həkimi müəyyənləşdirib onun qəbuluna yazıla bilər. Nabil Seyidov onu da qeyd edir ki, proqramın ən özəl xüsusiyyətlərindən biri pasiyentlərin xəstəliklərinə dair məlumatlarının 3 dildə, Azərbaycan, Rus və İngilis dillərində proqramda yerləşdirilməsidir. Səfərdə nəsə olarsa və o təcili yardıma müraciət etməli olarsa, o mobil tətbiq vasitəsilə öz məlumatlarını dərhal oradakı xəstəxanalara ötürə bilər ki, oradakı həkimlər də, tibb işçiləri də onun sağlamlığı haqqında daha ətraflı məlumata malik olsun. Video doktor mobil proqramı xəstələr üçün analiz cavabları, rentgen nəticələri, peyvəndlər və digər məlumatların hər zaman əl altında olmasını təmin edir. Eyni zamanda həkimlər istənilən zaman bu tətbiqə daxil olub, xəstənin məlumat bazasını bir-birlərinə göndərib, diaqnoz və müalicə yollarını onlayn şəkildə aralarında müzakirə edə bilərlər. Əkbər Əlizadə, Ramin İsmayılov, Səmaya Quliyeva, ATV Xəbər.